Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi nəticəsində Azərbaycan iqtisadiyyatına 800 milyard dollardan çox ziyan dəyib. İşğal olunmuş rayonlardan didərgin düşən qaçqın və məcburi köçkünlər cəmiyyətin həssas təbəqəsi kimi daim diqqət mərkəzindədir. 2004-cü ildə qaçqınların və məcburi köçkünlərin yaşayış şəraitinin yaxşılaşdırılması və məşğulluğun artırılması üzrə dövlət proqramı təsdiqlənib. Sonuncu çadır şəhərciyi 2007-ci ildə ləğv edilib. 2003-2017-ci illərdə 55 fərman və sərəncam verilib. 2001-2016-cı illərdə 95 qəsəbə salınıb. 151 məktəb, 58 mədəniyyət müəssisəsi, 59 səhiyyə ocağı və digər infrastruktur obyektləri tikilib. Məcburi köçkünlər arasında yoxsulluq həddi 75%-dən 12%-ə endirilib. 2017-ci ildə 250 min məcburi köçkün yeni mənzillə təmin olunub. Salınan müasir qəsəbələrdə 60 tibb mərkəzi və uşaq bağçası inşa edilib. Son 13 ildə 400 min qaçqın və məcburi köçkünün məşğulluq problemi aradan qaldırılıb. Dövlət proqramında bu istiqamətdə həyata keçirilən tədbirlərin icrası üçün bütövlükdə 6 milyard manatdan çox vəsait ayrılıb.